Salam əziz dostlar, gördüyünüz gibi mən qurban sizlere yeni bir video təqdim edeceğim. Bugünkü videomuz size PUBG Mobile orijinal oldu. Ve her zamanki kimi Zipsimiz ve kolamız Neon Ranger Stickimiz olan hamısı burada. Ya, bugünkü videomuz ise kalıcı olarak 78 min pula. Kolan açım dağıtmadan inşallah. Aha. 78 min pula, yani UC'ye yok, UC'ye hele benim için tezdir, UC vurmayacağım, yani vuracağım tabii ki sizlerin like'larınızı, yorumlarınız, abunelerinizin sayesinde vuracağım UC, hatta 500 abone gelirse 25 min UC'ye xerizleyeceğim, bak 500 like gelirse abone olun, zil butonunu açın. Dediğim de eləyəcəm 25 UC vuracağım. Ha, indi gördüyünüz kimi 78.018 qəpik pulum var və qalıcı olaraq shoppingə girdim. BP deyə bir yer var, gördüyünüz kimi BP. Oradan hər şeyi pulla, pul yığıb A araçlar da ala bilərəm. Hətta UC falan, Royal Passat. Hətta saxlanbaç videosu da çəkərək Royal Pass verə bilərəm hamınıza. Gördüyünüz kimi burada hər şeyi pulla almaq olur. Gördüyünüz kimi də hər bir şey qalıcı olaraq 14.000, baxın gördüyünüz kimi 14.000 istəyir, 7 gün qalacaq. 30 günlük 34 min pul istəyir, qalıcı olaraq 72 minlik istəyir. Və mən 15 minlik bunu alacağım indi. 15 min 7 günlük istəyir, 30 günlük 36 min istəyir, 78 min üçə qalıcı olaraq istəyir. Bunda da 48 min qalıcı olaraq istəyir. Və hətta bunu da alacağım. Bunu da alacağım. İkisində, yani bunu 7 günlük falan olmuş. Direkt kalıcı olarak verir. Ne deyim? Alın da. Bunları da alabilirim. Ama bunları 100% yok. Garanti alacağım. Yani belə. Və bunu mən 78 min pulu mən nə vaxt aldım? Ha? Mən nə vaxt elədim 78 mini? Haradasa Allah haqqı bilmirəm, yadımda deyil. Çox uzun il bundan qabağı idi, 2 il zad olar. Qalıcı olaraq aldım. Abunəlikləri git. Nə ya? Oğlum parası ilə deyil mi alıyorum ya? Pərt oldum. Pərt oldum. Ben şimdi ne alayım ya? Tamam bunu ver kazıl. Tut kazıl. Oğlum kazıl ala kalmak dem. Dellendim oğlum. Param var, neden alamıyorum? Sıkıntı yok, 30 günlük alayım bir tane, 30 neyse mi alıver. Sen şaka mısın mı, ne mısın mı? Aldım mal şimdi bunu oğlum. Her neyse, pis değil, pis değil. Ben onu fikir yaşıram ki ne olmadı. Klanın kimler var? Klana gir. Azərlər, oha lan, klanımızda Azərlər nə qədər olur? Yox artıq, bu qədər Azər bizim klanda nə tazı. Hər nəysə əziz dostlar, bugünkü videomuz isə belə malcasına bitdi. Amma 500 like gələrsə, yenə deyirəm 25 min buradan alacağım kredit kartı ilə 6500, 6500, 6500 alacağım tam 25 min olana kimi. Hətta çox ola bilər, çünki 6500-ü aldığım üçün
gördüyünüz kimi dollarla alacağım de yani bunu mən çevirə bilmirəm yani bilmirəm. 25 min ucuya vuracağım dollarla hətta mal kimi. Yani 500 like atın və abunə olun. Bu arada iPhone X çəkilişi məndə də var. Onu başlıqda qoymaq yadımdan çıxdı. Bu saniyə videonu çəkmişəm mən. Videonun arxasında qoyuram indi girişi. Mal kimi giriş yadımdan çıxmışdı. Çəkmişəm videonu. Hər nəsə. iPhone X çəkilişimiz də olacaq. İlk elə bildim, belə 100 abunə atanın arasından Azərbaycan, Türkiyədə də hətta var. Türkiyəyə belə postla göndərə bilirəm iPhone XS-i. İlk 100 nəfər arasında like atıb yorum atanların arasında hansı yaşınızı da atın. Hətta Royal Pass də belə hədiyə edə bilərəm. Yaşınızı da atın ona görə. Gördüyünüz kimi Royal Pass-in hətta var idi. Şeyində böyle mevcut kaldırın. Ağzım ya yükləmək istəyir təzdən. Yani deyir ki bir saatdan sonra təzdən girin onda olacaq girmək. Hər nəsə qalın almaq qalın. Bye bye.